Salam əleykum. İnşallah bu gün beldə qrija haqqında danışmaq istəyirəm. Kimin belində qrija var, yırtıq da deyirlər, yırtıq. Sonra beldə disklərin sürüşməsi, sonra onurğanın arasında sinirlərin sıxışması, beldə protuziyalar, əzələlərin qabarması, bütün hamısı, beldə olan bütün problemlər. Sonra kimdə osteoxondroz varsa, bax qulağında səs, küy, beynə qan qidalanmır yaxşı, ona görə bu şeylər baş verir. Bir dənə hərəkət göstərəcəm sizə. Demək, Kassuz Nişinin hərəkətidir bu. Bunu mən çox bəyənirəm, çünki çox fayda görmüşəm. Çox insanlar da bundan sağalıb Allahın izni ilə. Neçə insanlara demişəm, belində olan bütün problemlərdən azad olublar. Həmçinin mənim özümdə vaxt var idi ki, corabı geyinə bilmirdim ayağıma, o cür ağrı olurdu belimdə. Yırtığı var idi. O da aradan qalxdı, getdi. İnşallah bu göstərim sizə Allahın izni ilə bütün hamı götürsün, faydalansın. 90 yaşında insan da bunu eləyə bilər, hamı eləyə bilər. Çox sadə bir dənə hərəkətdir. Kassuz Nişinin bütün hərəkətlərini bilirəm. Sadəcə olaraq ən bəyəndiyim budur. Bu çox xoşuma gəldi. Allah demək, Ümid balamızla bu videonu çəkirik. Mənə yardım eləyəcək bu çəkməkdə. Demək, bunun üçün bizə bax bu əlində görürsünüz, bu plastik turbadır. Kəsdirmişəm balaca. Üstünə də dəsmal dolayırsınız ki, boynunuzu əzməsin. Bir dənə bu lazımdır bizə. Taxtadan da eləyə bilərsiniz. Əgər o da yoxdursa, hamam dəsmalı götürürsünüz, böyük hamam dəsmalı. Onu qəşəng bükürsünüz, boynunuzun altına qoymağa. Mən Kassuz Nişinin demək, bütün idmanlarını eləyirəm. Sadəcə olaraq ən bəyəndiyim budur. Çünki bundan çox fayda görmüşəm mən. Mənim belimdə yırtığı var idi, sonra sinirlər sıxışmışdı. Boynum duzlaşmışdı, osteoxondroz deyirlər. Yəni qulağımda səs küy, beynə qan yaxşı işləmirdi. Bir dənə bu hərəkətlə bütün Allahın izni ilə bütün hamısı getdi. Ümid demək, uzan bir dənə o qoy boynunun altına mən göstərim. Ayaqları da birləşdir. Ay, sağ ol. Demək, bax, indi elə bil ki, bunu mən sizə göstərirəm, hamıya aydın olsun. Elə bil, bax, məsələn üçün deyək ki, 20-20 eləyəcəksinizsə, bu məsələn turbanı biraz bir dəfə buradan qoyursunuz, bir dəfə buradan qoyursunuz, bir dəfə biraz yaxınlaşdırırsınız ki, boynuzda olan duzları hamısını əssin, orada dağıtsın. Yəni ora bərpa eləsin hamısını. Ümid, idmanı da elə göstərək bir də inşallah. Sən başa salmışdın necə eləyəcəksən? Ha, bir dənə elə. Ay, sağ ol, hə. Bax, elə bir bundan bəsdir. Demək, bundan mən məsələn üçün gündə 1000 dənə eləyirəm. İndi kimsə indi az eləyə bilər, biraz çox eləyə bilər, 50 dənə eləsin, 100 dənə eləsin. Yəni bunu hər gün eləyin. Belinizdə belə yırtıq olsa, nə olur, o əzələlərin qabarmağı, hamısı inşallah bundan gedəcək. Bir təxmini bir 4 ay, 5 ay, 6 ay eləyin. Yəni bunu həyatınıza salın bu şeyi. Bütün beldə olan problemlər, boyunda osteoxondroz, sonra qulaqda səs, küy. Bir də görsən riski, məsələn üçün yerindən anidən durursan, məsələn yuxudan duranda adamın gözlərinin qabağı qaralır. Bax, bunlar məsələn üçün gecə yatırsan, əlin, qolun keyiyir. Çünki boyundan keçən damarlar hamısı tutulub. O turba ona görə ora qoyuruq ki, turbanı, plastik turbanı, orada olan duzları hamısını əzib dağıtsın. Bax belə. Allah bütün xəstələrə şəfa versin, bizlər də onun içində. Xahiş edirəm hamımızdan və Ümidin və mənim bu zəhmətimi hədər eləməyin də. Videonu gördünüzsə, bəyənin, paylaşın. Həm də insanlar görsün. Ümid, sonda bir dənə də elə baxsınlar. Əli o qoy üstünə. Əksinə, hə, hə. Ay, sağ ol. Bax, bunu yəni Ümid, bala, yəni Ümid, neçə yaşın var sənin? 13 yaşı var, bunu eləyir. Yəni bu 90 yaşında insan da eləyə bilər. Bütün hər kəs eləyə bilər. Qadın da, kişi də. Allah hamıya kömək olsun. Çox sağ ol Ümid.